Hoş gördünüz aziz tamaşaçılar. Hakkın dergahı verilişi efirdədir. Verilişimizin bugünkü mövzusu İslamda inanc-əxlaq münasibətlərinə əsas olunub. Qonağımız Azərbaycan Milli Elmlər Akademiyasının Şərqşünaslıq İnstitutunun əməkdaşı, Azərbaycan İlahiyyat İnstitutunun müəllimi, fəlsəfə üzrə fəlsəfə doktoru, dosent Elvisal Məmmədovdur. Elvisal müəllim, hoş gördük. Hoş gördük, Yaqin müəllim. Elvisal müəllim, inanc-əxlaq münasibəti. İstərdim ikincisindən başlayaq, əxlaqdan başlayaq. Bilirsiniz ki, Peyğəmbərimiz hədislərinin birində İnnəmə bu'istu li utəmmimə məkərəməl əxlaq deyir. Yəni, mən əxlaqı mükəmməlləşdirmək üçün göndərilmişəm, tamamlamaq üçün göndərilmişəm deyir. Bu kontekstdə əxlaqın İslam dinindəki yeri və dəyəri nədən ibarətdir? Aqil məlum, mövzu olduqca mühüm mövzudur. Çünki biz İslam dedikdə onu əxlaqdan ayrı tuta bilmərik. İslam elə əxlaq deməkdir. Məhz Peyğəmbərimizin sahib olduğu müsbət keyfiyyətlər sayəsində o dövrün ən mədəni cəhətdən aşağı olan insanları, bədəvi ərəbləri, yəni səhra ərəbləri onun dinini sevə-sevə qəbul etmişdilər. Biz şəhərli ərəblərdən danışmırıq. Şəhər əhalisinin gözü daha böyük tərəzidir. Onlar daha çox şeyi görmək istəyirlər. Lakin səhra ərəbləri elə idilər ki, onlara ağıllı söz, inandırıcı dəlillər qane eləmirdi. Onlar kimdəsə yaxşı davranış görsəydilər, məhz o şəxsin arxasınca gedirdilər. Peyğəmbər də bu baxımdan əxlaq nümunəsi olduğundan bədəvi ərəbləri öz təsirinə salmışdı və bədəvi ərəblər də onun dinini qəbul edirdilər. Siz bayaq bir hədisə toxundunuz. Hədisin faydalı təkrar olsun deyə tərcüməsini bir daha deyirəm ki, həqiqətən mən gözəl əxlaqı tamamlamaq üçün göndərildim. Deməli, Peyğəmbərimiz mövcud əxlaqı gözəlləşdirmək üçün, ziynətləndirmək üçün həm də göndərilmişdi. Peyğəmbərliyin bir məqsədi də əxlaqdır. Əgər peyğəmbərlik əxlaqa söykənməzsə, cəlb edici olmaz. Ona görə İslam dininin əsas səciyyəvi xüsusiyyətlərindən biri də onun əxlaq dini olmağındadır. Bir çoxları elə zənn edirlər ki, din dedikdə ancaq rituallar, ayinlər nəzərdə tutulur. Amma bu, dinə naqis yanaşmadır. Xüsusən də İslam dini rituallarla, ayinlərlə yanaşı, həm də əxlaqa böyük əhəmiyyət verən dindir. Peyğəmbərimiz də özünün əsas vəzifəsi kimi əxlaqı tamamlamağı göstərmişdir. İslam dinində əxlaqın yerini necə başa düşmək lazımdır? Ümumiyyətlə, İslamda əxlaqa verilən dəyər nədən ibarətdir? Bilirsinizmi, əxlaq elə bir qaydalar, elə bir meyarlar, normalar toplusudur ki, biz gündəlik, fərdi və sosial həyatımızda məhz bu qaydalar əsasında öz davranışlarımıza nizam veririk, özümüzü düzəldirik və beləliklə İslam dini də fərdin həm cəmiyyət qarşısında, həm də ayrı-ayrı şəxslər qarşısındakı vəziyyətini əsas götürdüyündən, bu vəziyyəti yaxşılaşdırmağı əsas məqsəd bildiyindən əxlaqlı olmağı hər bir müsəlmanın vəzifəsi olaraq göstərmişdir. Təsəvvür edirsinizmi, bizim dinimizdə Allah Taalanın qatında ən üstün insan kimi əxlaqı ən gözəl insan göstərilir. Bir dəfə Peyğəmbərimizin yanına insanlar gəlmişdilər, ayrı-ayrı yerlərdən insanlar gəlmişdilər. Onlar soruşdular ki, ey Allahın elçisi, Allahın qatında ən sevimli şəxs kimdir? Peyğəmbərimiz də buyurdu ki, Allahın qatında ən sevimli şəxs əxlaqı ən gözəl olan şəxsdir. Görürsünüzmü, burada əsas diqqət əxlaqa verilmişdir. Bəzən biz əxlaqlı olmaqla imanlı olmağı bir-birindən süni şəkildə, daha doğrusu bu iki anlayışı süni şəkildə bir-birinin içərisinə müncər edirik. Amma bunlar əslində ayrı-ayrı şeylərdir, amma bir-birini tamamlayan anlayışlardır. Əslində, Elvisal müəllim, mən bu sualı soruşmağa hazırlaşırdım sizdən. Yəni, imanla əxlaq arasındakı münasibət. İman dinin nəzəri tərəfidir. Bəli. Əxlaq praktiki tərəfidir. Praktik tərəf. Bu nəzəri tərəflə praktiki tərəf bir-birini necə tamamlayır dinimizdə? Bununla əlaqəli tamaşaçılarımıza məlumat verməyiniz xaric. Bilirsinizmi, əgər ibadət, iman sırf nəzər Allahın göndərdiyi iman təlimləri insanları təsir altına alsın. Bunun üçün də mütləq ona bir canlılıq, ona bir əməlilik, praktiklik kəsb elətdirmək lazımdır.
Əgər iman Allahla bəndə arasında olan ülvi bir rabitədirsə, əxlaq isə həm Allahla bəndə arasında olan, xüsusən də insanların öz aralarındakı davranışların göstəricisidir. Biz bəzən ibadətimizə əhəmiyyət veririk, elə bilirik ki, iş bitmişdir. Amma digər məsələni, yəni əxlaqlı olmağı, əxlaqa uyğun davranmağı yaddan bəzən çıxarırıq. Elə etmək lazımdır ki, Allahla münasibətimiz, yəni imanımız nə qədər güclüdürsə, başqa insanlarla olan münasibətimiz, yəni əxlaqi münasibətimiz, o etik davranışlarımız da bir o qədər yaxşı olsun. Məhz bu ikisini vəhdətdə götürə bildiyimizdə biz Allahın sevimli bəndəsinə çevirə bilərik. Yəni xaliqlə olan münasibətimiz, məxluqlə olan münasibətimizdə də əks olunmalıdır. Əks olmalıdır. Həqiqətən Allahın Rəsulunda sizin üçün Allaha, ahirət gününə qovuşmağa ümid bəsləyənlər və Allahı çox zikr edənlər üçün gözəl bir örnək vardır. Quran-ı Kərim, Əhzab surəsi 21-ci ayə. Bir dəfə Peyğəmbərimizin yanına bir şəxs gəlib deyir ki, ey Allahın Rəsulu, filan qadın namaz qılır, əlavə oruclar tutur, sədəqə verir, amma qonşuları onun əlindən zar alır. Bu vaxt Peyğəmbər deyir ki, onun bu əməlləri cəhənnəmlikdir. Yəni, qadın cəhənnəmlikdir. Başqa bir, yenə həmin kişi deyir ki, bir qadını da tanıyıram ki, namazlarını qılır, oruclarını tutur. Amma nafilələri, nafilələri etmir. Pendir parçalarından da sədəqə verir. Lakin dili ilə başqalarını əziyyət eləmir. Peyğəmbərimiz deyir ki, o cənnətlikdir. Görürsünüzmü, Peyğəmbər əxlaqla imanın vəhdətini, əxlaqla imanın bir-birini necə şərtləndirdiyini bu hədisdə göstərmişdir. Bununla yanaşı Peyğəmbər dünya ilə ahirətin vəhdətini də bu hədisdə insanlara izah etmişdir. Bir dəfə Peyğəmbərimiz minbərə çıxır, bildirir ki, iman etməmişdir, iman etməmişdir, iman etməmişdir. Üç dəfə təkrarlayır. Bəli, üç dəfə təkrarlayır. Soruşurlar ki, ey Allahın Rəsulu, kim iman etməmişdir? Peyğəmbərimiz də bildirir ki, dilindən qonşuların əziyyət çəkdiyi şəxs iman etməmişdir. Biz də bilirik ki, insanlara münasibət, qonşulara münasibət ictimai əxlaq əmələ gətirir. Peyğəmbərimiz də ictimai əxlaqla imanın bir-birini necə şərtləndirdiyini bu hədisdə bir daha bizlərin diqqətinə çatdırır. Siz bayaq sualınızı verdiniz ki, imanla əxlaqın deməli münasibəti, əlaqəsi. Bəli, biz buna dair müəyyən misalları gətirdik, amma müəyyən qədər təsnifat olsun deyə namazla, orucla, zəkatla, həclə əxlaqın əlaqəsi məsələsinə toxunaq. Yəni imanla əlaqəyə toxunduq, indi bəli, ibadətlə əlaqəsinə. İbadət, çünki ibadət də imanın bir tərəfini əmələ gətirir, imanı təsdiqləyir, imana dolğunluq qazandırır. Çünki İslam dinində göstərilir ki, mücərrəd iman, nəzəri iman insanı heç də tərbiyə edə bilmir. Bu iman mütləq əməllə, ibadətlə tamamlanmalıdır ki, insan nəfsi ibadət mümarisələrinin təsiri ilə tərbiyə olunsun, paklaşsın, saflansın. İslamda ibadət dedikdə ilk olaraq ağlımıza gələn namazdır. Allah Qurani Kərimdə Ənkəbut surəsində buyurur ki, Quran oxuyun, ey Peyğəmbər, Quran oxu, namaz qıl. Heç şübhəsiz ki, namaz insanı çirkin və pis əməllərdən çəkindirir. İnna salatə tənhə anil fəhşəyi vəl münkəri. Buradan aydın olur ki, biz namazımıza düzgün riayət etsək, bizim davranışlarımız da gözəlləşəcəkdir. Biz pis və çirkin işlərdən əl çəkəcəyik. Yəni namaz quru bir ritualdan ibarət deyil. Deyildir. Həqiqətən də bəzən görürsən ki, insan namaz qılır, ibadətlərini yerinə yetirir, amma əxlaq sarıdan məqbul sayılmayan hərəkətlərə də yol verir. Bu, onu göstərir ki, o öz namazına, namazının ruhuna, namazının fəlsəfəsinə sahib çıxa bilmir. Namazın hərəkətlərini formal şəkildə icra edir. Yəni, forması var, amma məzmunu yoxdur. Məzmun yoxdur. Biz namazda onun ruhuna,
daxil ola bilməsək, onun ruhunu hiss edə bilməsək, namaz hərəkətləri heç vaxt bizim davranışlarımıza istiqamət verə bilməz. Bir qüdsi hədisdə də oxuyuruq ki, Allah Taala buyurur, mən namazı ancaq mənim qarşımda baş əyənlərdən, qullarıma pislik etməyənlərdən, gündüzləri məni xatırlayanlardan, kimsəsizlərə, dul qadınlara, yoxsullara kömək edənlərdən qəbul edərəm. Görürük ki, bu hədisdə sadalanan bir çox hərəkət və davranış həm də sosial hərəkətdir. Pislik etməmək, kömək göstərmək və s. Bütün bunlar ictimai, sosial əxlaqın müəyyən tərəflərini əmələ gətirir. Oruca gəlincə, oruç tutmaq sadəcə bioloji formada, fiziki formada ac və susuz qalmaq demək deyildir. Elə oruç tutmağın əsas fəlsəfəsində, əsasında insan nəfsinin təmizlənməsi, paklanması dayanır. Nəfsin paklanması birbaşa tərbiyə işi ilə əlaqəlidir. Tərbiyə isə əxlaqi bir kateqoriyadır. Biz özümüzü tərbiyə etməklə, yəni davranışlarımıza, danışığımıza, hərəkətlərimizə diqqət yetirməklə özümüzü tərbiyə etmiş sayılırıq. Bəli. Bu həm də əxlaqdır. İslamda əxlaq kimi başa düşür. Hətta hədislərin birində Peyğəmbərimiz bu əxlaqi keyfiyyətlərə əməl etməyənin ac qalmasına Allahın ehtiyacı yoxdur deyir. Yəni bu baxımdan oruc ibadətinin də biz əxlaqla birbaşa əlaqəli olduğunu görürük. Çünki oruç tutmaq hər şeydən əvvəl nəfsin tərbiyəsinə əsaslanır. Nəfsin tərbiyəsi isə sırf əxlaqi bir məsələdir. Biz özümüzü tərbiyə etməklə sözlərimizə, davranışlarımıza, hərəkətlərimizə diqqət yetirmiş oluruq. Bu da təbii ki, hər şeydən qabaq əxlaq kateqoriyasına daxil bir məsələdir. Beləliklə, oruc da bir mənalı şəkildə insanın nəfsinin tərbiyəsinə, onun əxlaqının gözəlləşməsinə xidmət edir. Bir dəfə Peyğəmbərimiz deyir ki, oruc tutmaq ac və susuz qalmaq deyildir. Oruc tutmaq pis işlərdən və buna bənzər hallardan çəkinməkdir. Əgər siz oruclu ikən birisi sizə sataşarsa, ona deyin ki, mən oruc tutmuşam. Bu da onu göstərir ki, oruc tutan insan davranışlarına, hərəkətlərinə diqqət yetirməlidir. Əgər 30 gün ərzində insan bu proseduru hər gün öz üzərində tətbiq eləyərsə, təbii ki, bu tərbiyənin nəticəsini o həm 30 gün ərzində, həm də 30 gündən sonra hiss edəcəkdir. Qurani Kərimdə də oruç tutmağın əsas məqsədi kimi təqva göstərilir. Təqva isə birbaşa insan qəlbinin mənəvi halı ilə əlaqəli məsələdir. İnsan mənən o vaxt kamilləşir ki, insan mənən o vaxt saflaşır ki, o orucu düzgün şəkildə icra etmişdir. Nəticədə təqvalı, Allahdan çəkinən, hərəkətlərinə diqqət yetirən müsəlman obrazı, müsəlman deməli tipi meydana çıxır Aqil müəllim. Bununla yanaşı biz zəkata da nəzər salsaq, görürük ki, zəkat adi vergi deyildir. Zəkat elə bir anlayışdır ki, zəkata riayət edən insanın qəlbində rəhmdillik, şəfqət duyğuları formalaşır. Bununla yanaşı zəkat cəmiyyətdə sinfi münasibətləri yaxşı mənada tənzimləyir. Həm ictimai baxımdan təmizlənir insan, həm də gəlməyən təmizlənir, fərdi müstəvidə. Peyğəmbərimizə Allah Taala Qurani Kərimdə buyurur ki, ey Peyğəmbər, onların mallarından zəkat al. Beləliklə, sən onları təmizləmiş olarsan. Bu baxımdan bizim Peyğəmbərimiz zəkatla əlaqəli sədəqə məfhumuna da daha geniş anlayış vermişdir. O deyirdi ki, qardaşının üzünə gülümsəməyin, ona kömək göstərməyin, yolunu azana yol göstərməyin, yol üzərindən maniyəni, hətta tikanı götürməyin, öz qabından digər qardaşının qabına su tökməyin, sənə pislik eləyənə pisliklə qarşılıq verməməyin, bütün bunlar sədəqədir. Göründüyü kimi, sədəqə, yəni ibadət, inanc bu hədisdə sosial, əxlaqi davranışlarla birləşdirilmişdir, vəhdətdə götürülmüşdür. And olsun axşam çağına ki, insan ömrünü bihudə işlərə sərf etməklə ziyan içindədir. Yalnız iman gətirib, yaxşı əməllər edən, bir-birinə haqqı tövsiyə edən və səbri tövsiyə edən kimsələrdən başqa. Qur'an-ı Kerim, Əsr Suresi 1-3 ayələr.
Usta Məlim, demək ki, dinimizin bütün böyük ibadətlərinin eyni zamanda bir əxlaqi yönü var. Əlbəttə. Yəni bu nəticəyə gələ bilərik. Əlbəttə ki, tamamilə bu nəticəyə gəlmək mümkündür. Elə həccin özünü də götürək. Bəziləri müqəddəs torpaqlara ziyarətin mahiyyətini dərk edə bilmir. Biz elə bilirik ki, bu cür ziyarətlər ancaq bu və ya digər ayinin nəzəri formada icrasından ibarətdir. Yəni formal xarakteri daşıyandır ayin. Lakin Allah Qurani Kərimdə həcc haqqında deyir ki, həcc məlum olan aylardadır. Həcdə olan şəxs söyüş söyməsin, davadalaş etməsin və pis şeylər danışmasın. İman, əxlaq münasibətindən danışdıq, ibadət əxlaq münasibətindən danışdıq və bir də bütün bunları, bütün bu keyfiyyətləri özündə əks elətdirən bir nümunəmiz var Həzrəti Peyğəmbər. Qurani Kərimdə də vələkum fi rasulillahi usvetun hasenə. Bəli, bəli. Yəni sizdə Allah Rəsulunda sizin üçün gözəl bir nümunəlilik vardır deyilir. Peyğəmbərimiz hansı baxımlardan nümunə idi? Peyğəmbərimizin əxlaq anlayışını biz nəzərə alsaq, bunun əsas parametrləri nədən ibarət idi? Bilirsinizmi, Peyğəmbər ibadətində necə nümunə idisə, əxlaqında da bir o qədər bizə örnək olmuşdur. Mənim üçün həmişə diqqəti çəkən hədislərdən biri odur ki, Peyğəmbərimiz özü tək başına namaz qılarkən namazını uzadarmış, amma kimlərəsə namaz qıldırarkən namazını qısa tutarmış. Hətta tövsiyə edərmiş. Tövsiyə edərmiş. Bəli, bunu qısa tutur. Və üstəlik bunu da belə izah edərmiş ki, mən namazımı qılarkən bir uşaq səsi eşidərəmsə və o mənim də arxamda o namaz qılan bir ananı təsəvvür edirəm ki, bir tərəfdən övladı ağlayır, digər tərəfdən mən namazı yəni uzun tuturam və ana da orada övladı haqqında düşünür. Bax, bu göstərir ki, bizim Peyğəmbərimiz necə həssas qəlbə sahib olmuşdur. Namaz qılarkən övladını və anasını düşünmüşdür. Bununla yanaşı, bizim Peyğəmbərimiz həmişə çalışırdı ki, insanlara əxlaqi cəhətdən nümunə olsun. Məsələn, bir dəfə Peyğəmbərimiz yolla gedərkən, arxadan bir bədəvi ərəb gəlir, onun əbasını dartır. Peyğəmbər çevrilir və bu vaxt bədəvi deyir ki, mən gördüm ki, Allahın bir neməti sənin üzərində, üstündə mənim yanımdan keçir. Onu mənə ver. Peyğəmbərimiz gülümsəyir və göstəriş verir. Onun əbasını həmin bədəviyə versinlər. Bəlkə də biz həmin o situasiyada başqa cür hərəkət edərdik. Ən azından bir öyüd nəsihət verərdik, tərbiyə verərdik ki, ay kişi belə eləmək olmaz. Amma Peyğəmbər bunu belə etmir. Bununla yanaşı Peyğəmbərimiz insanların fərqli davranışlarına qarşı çox dözümlüydü. Bu onun nə qədər əxlaqlı olduğunu göstərir. Bir dəfə çöl ərəbi gəlmiş, məsciddə su başına çıxmışdı. Onun ətrafındakı insanlar, səhabələr o ərəbin üzərinə cümurlar. Peyğəmbərimiz göstəriş verir ki, etməyin. Və sonra bədəviyə yaxınlaşır və başa salır ki, bura məsciddir, bura ibadət edilən yerdir. Quran oxunulan yerdir, burada bu işi görmək olmaz. Və bədəvi həqiqətən də suyu götürür, o ibadət edilən yerdir. Quran oxunulan yerdir, burada bu işi görmək olmaz. Və bədəvi həqiqətən də suyu götürür, o yeri təmizləyir. Bundan sonra Peyğəmbərimiz öz səhabələrinə qayıdır, deyir ki, siz müəllim olaraq, öyrədən olaraq göndərilmişsiniz. Siz sevdirən olaraq göndərilmişsiniz, nifrət elətdirən olaraq deyil. Bax, bizim Peyğəmbərimiz belə müsbət keyfiyyətlərə, ali əxlaq nümunəsinə sahib birisidir. Bununla yanaşı, Aqil müəllim, gözəl bir nümunəyə əsaslanmayan tərbiyə heç vaxt təsir edə bilməz. Məhz Peyğəmbərin tərbiyə ediciliyi onun nümunəviliyindən güc aldığı üçün təsirə malik idi. Və dediyini birbaşa əməl etməsi ilə bağlı. Bəli, Peyğəmbərimiz nəyi deyirdisə, ona da əməl edirdi. Ümumiyyətlə, Peyğəmbərin əxlaqi xüsusiyyətləri haqqında, əxlaqi davranışları haqqında çox danışmaq mümkündür. Xülasələşdirsək, ümumiləşdirsək, belə bir nəticəyə gəlirik ki, Peyğəmbər Allahla olan münasibətlərində nə qədər diqqətli idisə, insanlarla olan əlaqəsində də bir o qədər diqqətli idi. Yəni, necə gəlmişdirsə,
insanlara karşı, xüsusən də normal şəraitdə düzgün davrana bilməyən fərdlərə karşı çox diqqətli idi, çox dözümlü idi, çox tərbiyə edici idi. Məhz Peyğəmbər də insanlara sevdirən onun bu cür dözümlüyü, onun bu cür əxlaqlılığı olmuşdu. Və elə burada da Peyğəmbərimizin bir hədisi ilə söhbətimizi bitirmək istərdim. İsmah yusmah ləkə. Dözümlü olsun ki, sənə də qarşı dözümlü olsun. Elə Salman, mən çox təşəkkür edirəm gəlib fikirlərinizi bizimlə bölüşdüyünüz. Siz sağ olun, Aqil müəllim, təşəkkür edirəm. Əziz tamaşaçılar, bununla da verilişimiz sona çatır. Sağ olun, sağlıqla qalın. Əbu Zər, Həzrət Məhəmmədin ona belə dediyini nəql etmişdi. Harda olursansa ol, Allah qarşısındakı məsuliyyətini dərk et. Pisliyin arxasından onu yox edən yaxşı bir iş gör. İnsanlarla da gözəl əxlaqa uyğun şəkildə rəftar et.